Aziz Facebook dostlarım, hörmətli izləyicilər, həmkarlar, qərara gəldim ki, həftədə bir dəfə poeziya ilə bağlı video çıxışlar hazırlayayım, həm Facebook səhifəmdə, həm də YouTube kanalımda paylaşım. Bu dəfəki mövzum poeziyanın dəyişən ünvanları adlanır. Nə deməkdir poeziyanın dəyişən ünvanları? Şair üçün bir dövr hansısa mövzular maraqlı olur, hansısa mövzularda yazmaq onu özünə çəkir. Bir dövrdən sonra isə bir başqa mövzular onu özünə bağlayır, onun diqqət mərkəzinə keçir. Və şair təbii ki, həmin dövrlərdə o keçidləri adlayır, bir mövzudan başqa mövzuya, bir ideyadan başqa ideyaya keçir. Və bu şeirin və poeziyanın ayrı-ayrı dövrləşmə məsələlərində şairin həm bioqrafiyasına aidliyi baxımından, həm düşüncələrinə aidliyi baxımından müstəsna rol oynayır. Bu dəfə danışmaq istədiyim şair Türkiyənin çağdaş dövr ədəbiyyatının olduqca görkəmli simalarından biri olan, şeirləri oxucular tərəfindən böyük rəğbətlə qarşılanan Didəm Madaqdır. Didəm Madaq çox erkən yaşlarında vəfat edib, cəmi 41 il ömür sürüb. Amma bu 41 ilin içərisinə o qədər ağır faciələr, səhhət böhranları, talib üdrəmələri, ağır həyat şəraiti və digər problemlər yerləşdirib ki, və həmin problemlər, həmin həyat acıları, ağrıları onun şeirinin misralarına hopub, düşüncəsini ayrı-ayrı ifadələrində özünə yer tapıb. Və onun əsas şeirlərində əsas iki ünvan var. Bir, anasına yazdığı şeirlər, digər isə qızına yazdığı şeirlər. Digər məsələlər isə onun şeirlərində belə demək mümkünsə ikinci dərəcəli məsələdir. Və Didəm Madaq iki hissi də həm analıq hissini, həm anasını sevmək hissini olduqca belə demək mümkünsə parlaq boyalarla yaza bilib, qələmə ala bilib. Dönə-dönə yazıb bu məsələləri və mənim diqqətimi bir şair kimi çəkməsinin əsas səbəbi də dönə-dönə eyni mövzuda uğurlu əsərlər yaraza bilməsidir, uğurlu fikirlər meydana gətirə bilməsidir. Ona görə mən bu şairəni sevdim, fikirləşdim ki, onun haqqında danışmağa dəyər. Didəm Madaq qeyd elədiyim kimi 41 yaşında dünyadan köçüb və bu 41 ilin ərzində həyat ona çox ızdıraplar çəkdirib. Və anasını 13 yaşında itirib Didəm Madaq. 13 yaşında anasını itirəndən sonra onun həyatının ən ağır dövrü başlanıb. Belə ki, atası ikinci dəfə ailə həyatı qurub və Didəm Madaqın ögey anasına olan mənfi münasibəti, ögey anasına olan nifrəti, ana itkisinə olan ağrılarını daha da artırıb, anasına olan sevgisini daha da artırıb. Və nifrətin belə bir qanunu var ki, insan bir şeyə nifrət eləyəndə digər bir şeyi sevməyə başlayır. Çünki insan bir şeyə nifrət eləyəndə öz nifrətinə rəqib axtarıb tapmağa çalışır və nəticədə də sevginin, nifrətin ən böyük rəqibi təbii ki, sevgidir. Və onun anasına olan sevgisi təkcə bir itki olan münasibəti demək deyildi. O həm də ögey anaya olan mənfi münasibətinin ifadəsi idi. Didəm Madaq öz şeirlərində ana yoxluğundan doğan hisslərini qorxunun adı ilə yazıb. Nə deməkdir bu? Birincisi, bəzən qızlar analarına olan sevgilərini getdikcə ona görə artır ki, analarına olan sevgiləri. Anaları onların qorxularını qarşılayır, qorxularının önünə keçir və qızlar həmin qorxuları dəf eləyən bir qüvvəni analarını sevirlər. Məsələn, deyək ki, həyatında elə bir hadisə baş verib ki, onu heç kəsə danışa bilmir, anasına danışır, anası onu həll eləyir. Deyək ki, birinin həyatında elə bir ehtiyat elədiyi bir hadisə cərəyan eləyir ki, fikirləşir ki, bunu anası olsaydı, həll eləyə bilərdi, anası yoxdur, indi bu hadisəni heç kəs qabağını ala bilməz, heç kəs önləyə bilməz. Yəni, qızların ana sevgisinin yalnız bir məsələ ilə, qorxu ilə bağlamaq istəmirəm, amma təbii ki, burada qorxunun da rolu, qorxunu qarşılayan bir qüvvənin də rolu olmamış deyil. Didəm Madaq anası haqqında çox şeirlər yazıb və həmin şeirləri oxuyarkən
o şiirləri ən müxtəlif həyat situasiyaları ilə əlaqələndirə bilib və həmin şiirlər yalnız elə bir itki, yalnız ahların ifadəsindən ibarət deyil. Qorxu ilə bağlı məsələyə qayıtsaq, bir hadisəni xatırlada bilərəm ki, Didəm Madaq bacısı Işılla hələ anası ölməmişdən qabaq evdə oynayarkən bərk qorxurlar, anası gəlir, görür ki, qızlar hər ikisi qorxublar, təlaş içindədilər. Qorxularının, təlaşlarının səbəbini aydınlaşdıranda görür ki, evin arxasındakı qarğıdalı tarlasında qarğıdallar küləyin təsiri ilə bir-birinə sürtülür onların yarpaqları və uğultu keçirdi. Uğultu yaranır və qızlar böyük qorxu keçirirlər. Anası qızlar qorxu keçirməsin deyə heç qarğıdallar tam yetişməmiş, əlinə iti bir bıçaq götürür, düşür həyətə və gecə boyunca o qarğıdalların hamısını kəsir yerə tökür ki, qızlar qorxmasınlar. Didəm Madaq ömrünün sonraki illərində onun qorxularının qabağına bu cür keçən bir adam olmur. Ona görə də o həyat onun ömrünü qorxularla doldurur. Və Didəm Madaqın şeirlərini mən nəyə görə onun həyatı ilə əlaqələndirirəm bu dərəcədə? O, Qrafon Kağıtları kitabının arxasında bir müəllif yazısı var. Orada yazır ki, bu kitabda yer alan şəxs və məkanlar tam realdır. Bu müəllif qeyd edir. Əvvəllər mən oxucuların, şairlərin həyatları ilə maraqlanmasını, onların şeirləri ilə, belə demək mümkünsə, həyatlarını birə-bir tutuşdurulmalarını qəbul eləmirdim. Fikirləşirdim ki, nəyə görə oxucular şairlərin həyatları ilə bunca maraqlanırlar, bu qədər onların həyatı ilə ilgilənirlər, bu qədər onların yaşayışlarının dərininə varmaq istəyirlər. Bəyəm öz yaşantıları, öz hissləri yoxdur ki, onlar başqalarının həyatı ilə maraqlanırlar. Sonra mən başa düşdüm ki, bu təkcə şeirə münasibətdə deyil, həyatın hər lövhəsində, həyatın hər cizgisində, hər məqamında insanların həyata münasibətinin ehtivasıdır bu. O mənada ki, insanlar daim həyat axtarışındadırlar və olmuş, real həyatın axtarışındadırlar. Və ona görə də insanlar daim başqalarının, şairlərin, yazıçıların, fikir adamlarının, filosofların həyatı ilə onların yazdıqları arasında bir bağ axtarırlar, bir əlaqə axtarırlar ki, o bağ, o əlaqə onların yaradıcılığı ilə nə dərəcədə əlaqəlidir. Didəm Madaq da eyni dərəcədə deməli, həyatı ilə şiirləri birə-bir üst-üstə düşən şairlərdən biridir. Onun qorxuları ilə bağlı, məsələn, şiirlərindən biri belədir ki, bacısına ithafən yazıb ki, xəyallarımız əl-ələ tutmuşdu və mən bacımın yelkənini üfləməmişdim ki, o çox uzaqlara gedə bilməsin. Çünki anası öləndən sonra Didəm Madaqın həyanı onun bacısı Işıl xanım idi. Bir başqa şeirində yazır ki, gözlərim meşədə azmış uşaq gözləri rəngində idi. Bütün bu tale düyünləri, bütün bu çalxantılı həyat onun şiirlərinin ayrı-ayrı poetik nişanlarına çevrilə bilir. Didəm Madaq eyni mövzulara dönə-dönə qayıdır, amma ən müxtəlif həyat situasiyalarında qayıdır. Ana yoxluğuna, övlad sevgisinə və təbii ki, onun ölümündən əvvəl öz qızına yazdığı şiirlər var. Didəm Madaq xərçəng xəstəliyindən vəfat edib və sanki anasından miras aldığı bir taleni öz qızına miras qoyaraq gedib və bu hisslər, bu düşüncələr onun şiirlərində çox aydın boyalarla öz əksini tapıb. Didəm Madaqla bağlı bir məqamı qeyd eləmək istəyirəm ki, bəzən övladlarda, həm qızlarda, həm oğlanlarda belə bir düşüncə hakim olur ki, nə yaxşı mən filan kəsin oğluyam, nə yaxşı mənim atam filan kəsdir, nə yaxşı mənim anam filan kəsdir. Yəni, valideynləri ilə fəxr eləyirlər və düşünürlər ki, bu dünyada milyardlarla insanın içərisində onun atasının məhz həmin adam olması, onun anasının məhz həmin qadın olması böyük xoşbəxtlikdir. Və hesab eləyirlər ki, əgər onların anası həmin insan, onların atası həmin insan olmasaydı, onlar bu dərəcədə saadətli, bu dərəcədə xoşbəxt, bu dərəcədə xürrəm olmayacaqdılar. Didəm Madaq da görünür belə bir hiss keçirdi və onun şeirlərinin birində yazır ki, mən yenidən ölmək istəyirəm, tək ki, yenidən məni sən doğasan deyə. Anasına müraciətlə yazılıb bu şeirlər. Bir insan ölümə belə razıdır ki, yenidən, yəni bu yenidən həyata qayıtmağa olan inandığı, yenidən
qayıdacağı təqdirdə onu həmin ananın dünyaya gətirəcəyi təqdirdə yenə də xoşbəxt olacağına olan inamla doğulub bu şeir. Didan Madaq'ın şiirlərinin türkçəsi, mən türkçə çox oxuyan bir adam kimi deyə bilərəm ki, normal deyil. Yəni onun poetik dili dolaşıqdır, redaktorların təbirincə desək pintidir, poetik səsində ahəngdarlıq arzu olunan səviyyədə deyil, tamamlayıcı fikirlər bəzən yerinə oturmur. Amma bütün bunları göz ardı etmək üçün bir səbəb var, o da onun poeziyasının özünə məxsus bir dilinin olmasıdır. Onun hislərinin özünə məxsus bir dilinin olmasıdır. Bu elə bir dildir ki, elə bir fövqal dildir ki, həmin fövqə redaktorların, söz axtaran adamların, sözlə işləyən adamların əli çatmır. O artıq bir xüsusi bir dildir, hislərin dilidir, insanı o hissi yazdıran qüvvənin dilidir ki, o dili redaktə eləmək, o dildə qüsur axtarmaq, yəni hesab eləyirəm ki, doğru deyil. Məsələn, bir nümunə deyim, bir şeirində yazır ki, anasına xitabən, ana, ancaq sənin uşaqlar üşüyəcək rəngli saçların vardı. Azərbaycancası türkcəsindən daha rəvan səslənir bunun. Türkcəsi biraz da dolaşıqdır, biraz da orada yerinə oturmayan ifadələr var. Didan Madaq'ın ümumən həm övlad mövqeyindən, həm ana mövqeyindən, həm də valideyn mövqeyindən yazdığı şiirlərdə duyarlılıq o dərəcədə çoxdur ki, bir insanın bu qənaətlərə gəlməsi, bu fikirlərə gəlməsi heyrət doğurur. Şəxsən mən dünyada belə bir qadının mövcud olmasına, bu düşüncələrlə yaşamasına, bu reallıqlarla haqqı hesab etməsinə çox sevinirəm ki, nə yaxşı dünyamızda belə bir insan olub, bu hissləri keçirdik və həmin hisslər, həmin duyğular bizə miras kimi, poetik bir miras kimi gəlib çatıb. Adətən, valideynlər bizim yaşımızın neçə olmasından asılı olmayaraq, bizə həmişə uşaq gözü ilə baxırlar. Yaşımız 40-da ola bilər, 50-da ola bilər, 60-da ola bilər. Valideynlər bizə daim uşaq gözü ilə baxırlar, bizim yaşımızın neçə olmasından asılı olmayaraq. Amma biz hər vaxtı valideynlərimizə, onlar daim bizim yaş nisbətini nəzərə alaraq baxa bilirikmi? Bu bəzən çətindir, bəzən biz onların yaşını unuturuq, bəzən öz yaşımızın çox olduğuna görə bu baş verir. Didan Madaq, məsələn, bir şeirində yazır ki, bilirsən, böyüklər də laylalarla böyüyürlər. Bunu anasına xitabən yazır. Necə ki, valideynlər üçün biz həmişə uşaq, eləcə də böyüklərin həmişə valideyn qayğısına, yaşımızın neçə olmasından asılı olmayaraq, həmişə valideyn qayğısına ehtiyacımız var. Bizə elə gəlir ki, laylalar bizim uşaqlığımıza aid məsələdir. Bəlkə laylalar bizim ömrümüzün, bütün ömrümüz boyu bizlə müşahidə olunmalıdır, bizə oxunmalıdır. Bəlkə elə insan ona görə daşdaşır, ona görə hisslərini itirir ki, o laylaları unudur, o laylalardan uzaq düşür. Didan Madaq bu hissləri olduqca böyük qəlblə, böyük hisslərlə yaza bilirdi. Və onun eyni mövzuya qayıtmasının bir şair kimi onu məhdudluğa aparıb çıxarmırdı, eyni mövzuya qayıtması. Məsələn, deyək ki, bir insan nə qədər anadan yaza bilər, nə qədər bir insan ayrılığından yaza bilər, nə qədər hansısa, deyək ki, müharibədən yaza bilər. Əlbəttə, o özünü təkrarlayacaq. Amma Didan Madaq'ın üstünlüyü, böyüklüyü, fərqliyi ondan ibarət idi ki, o özünü təkrarlamırdı, dönə-dönə ana itkisini yazırdı. Amma görünür, özü də bu məhdudluqdan qorxurdu ki, mən nə qədər eyni mövzuya ayrı-ayrı şeirlərdə, ayrı-ayrı məhəllələrlə bağlı keçirdiyim duyğularda qayıdacağam. Yazırdı ki, hazıram mən bir ana adına bağlamağa hər şeyi, Füsun. Füsun onun anasının adı idi. Deyirdi ki, mən bütün hissləri, bütün keçirdiklərimi, bütün yaşantılarımı bir insana bağlamağa, bir insanla bağlı olduğunu etiraf eləməyə hazıram. Və amma çox onun böyüklüyü idi ki, bu məhdudluğa aparıb çıxarmırdı Didan Madaq'ı. Didan Madaq'ın yeri gəlmişkən anası da şeirlər yazırdı və o Didan Madaq'ın anası olduqca böyük ədəbiyyat aşıq idi. Ondan sonra bir saralmış dəftər də, şeir dəftəri də qalıb. O Didan Madaq həmişə o şeir dəftərini özü ilə
gəzdirilmişdi. İdam Madaqın həyatının büdrəmələrindən biri də ilk ailə həyatının uğursuz olması ilə bağlı idi və həmin ailə həyatı uğursuz olduqdan sonra İdam Madaq evdən bir müddət qaçır və onun şiirlərində həmin dövrdə tərk-i dünyalıq fikirləri formalaşmağa başlayır. Mövlana ilə bağlı onun yazdığı şiirlər var və o tərk-i dünyalığa, özünə qapanır, evdən qaçır. Amma yenə də onun həmin məqamlarda belə şiirlərində ana hissi, analıq hissi, anasına olan münasibəti açıq şəkildə görünür. Məsələn, evdən qaçmağı ilə bağlı olduğu bir şiirdə yazır ki, evdən qaçmağımın idman ayaqqabıları vardı, hüzün o vaxtlar nə demək idi, anamdan qalan və heç kəsin istifadə eləmədiyi tikiş maşını. Eyni məsələyə başqa bir şiirində də yanaşır. Mən bu şiiri çox sevirəm və ayrı-ayrı vaxtlarda da düzü, belə deyim, dilimin altında təkrarladığım, çox sevdiyim şiirlərdən biridir. Yazır ki, mən yox olmaq istəmişdim, qapının arxasında yoxam demişdim və divanın altında da daha məni tapa bilməzsiniz, həyatın ortasında da daha məni tapa bilməzsiniz. İtmək istəmişdim bir zamanlar, məni heç kəs tapa bilməzdi. Allahın arxasında gizlənsəydim, Allah çox böyükdü, hədsiz nəhəngdi o, bir qız uşağının xəyalları qədər. Özünü, yəni, dünyadan gizlətməyin ən yaxşı yolunu Allahın arxasında gizlətməyə, Allaha söykənərək yaşamağa bağlayır və bu həm dini əqidə baxımından, həm insani əxlaq baxımından olduqca, belə deyim ki, dürüst hisslərdir. Və o bayaq mən qeyd elədim Mövlana ilə bağlı bir fikri, ki, onun şiirlərində müəyyən izlər var, həmin o dönəmlə bağlı. Yazır ki, mən sevgilisi zillət olan bir gəlin idim. Gəl deyərdim, gəl, kim olursan ol, yenə də gəl. Mövlana'nın məşhur fikri ilə, belə deyim ki, çiyin-çiyin olan bu fikir olduqca diqqət cəlb eləyən fikirlərdəndir. Başqa bir şiirində yazır ki, uşaq olanda Allaha belə dua edərdik. Tanrım mənə heç vaxt ərimiyən qırmızı bir şirini yolla, köhnə tülbədələrdən gəlinlik biçərdik bacımla mən, olmayan çayları, olmayan fincanlarda içərdik, olmayan qapıları açardıq, olmayan zənglər basılanda. Və yaxud başqa bir şiirində yazır, bəzən sevinirəm, sevinmək həmişə 7 yaşındadır. Anası ilə bağlı yenə başqa bir şiirində yazır ki, anam çox sevinmələrin qadınıdır, bəzən sevinəndə anam kimi rəngbərək mürəbbələr düzürəm qəlbimin rəflərinə. Anam çox sevinməklərin qadınıdır, isti xörəklərin qoyduqları qəbir daşısa soyuqdur ona, amma mən oxşayanda sanki biraz isinir. Başqa bir şiirində yazır ki, ay mənim rəngsiz qoxulu gizbəsərliyim, pamada ləkələri qoydum stəkanlarda. Elə hey özümü ifadə eləməyə çalışırdım, bir stəkanda da olsa. Nə deyəcəkdin, nə söyləyəcəkdin, laf şairlərin şahı olsan da, bir axdan başqa bu qədər illər mənə o qədər sözü əbəs yerə dedirtdin. Bəzən elə tənha idim ki, dərdimi anamın şəkilinə danışırdım. Anam, o ki bir qadındır, ölüsünü şeirlə yudum. Siz bilməzsiniz, bir kölgəni sevmək nədir, cənab? Öldüyü gecə çəkələklərinin izlərini oxşadım. Taleyimi danışaraq son qoyuram həyatıma. Bilirəm həyata, bilmirəm həyata başqa cür necə son qoyurlar. Və Didəm Madaq göründüyü ki, mən oxuduğum hər parça, o pauza verdiyim hissələrdə ayrı-ayrı şeirlərindən onun parçalar idi. Məhz anası ilə bağlı olan hissələri seçmişdim ki, onun şeirlərində anaya olan münasibət, yoxluğa olan münasibətin necə rəngarəng olduğu, necə fərqli olduğu görünsün. Bu dəfəki mövzumuz qeyd elədiyim kimi poeziyanın dəyişən ünvanları idi. Didəm Madaqın həm anasına, həm qızına doğru dəyişən hisslərinə həsr olunmuşdu və daha çox dərəcədə mən hesab eləyirəm ki, şairin dönə-dönə eyni mövzuya qayıtmasını və qayıtmasını haqqında danışdıq və
göstərməyə çalışdım ki, eyni mövzudan dönə-dönə yazmaq da olar, eyni mövzuya dönə-dönə qayıtmaq da olar, eyni problemin haqqında dönə-dönə fikir bildirmək də olar. Amma təki düşüncəm fərqli olsun, təki ədəbi meyarların fərqli olsun, təki həyat sənə ayrı-ayrı durğular bəxş etsin ki, onlar da şeirlərində öz ifadələrini fərqli formada tapa bilsinlər. Təşəkkür edirəm.